Firuzə xanımı efirdə qürurlu və məğrur görür. Amma bir çoxları onun yaşam tərzindən bir xəbərdilər. Bir çox tamaşaçılarımız elə bilir ki, məsəl üçün, Firuzə xanımda da geyinir, bəzənir, düzənir. Maşallah, kəş ki, elə hər zaman belə həyatınız elə belə necə görürlərsə, elə də olsun. Abi. Amma elə, məncə, tamaşaçılarımıza indi desək ki, Firuzə xanımın indi evi yoxdur. Heç kəs inanmayacaq. Siz inanırsınız, qızım. Qoy, toxundunuz bu suala, evi yoxdur. Mən buna açıqlayacağım, etiraf edəcəm. Nəyə görə? Çünki insanlar bilsin ki, sizin rubrika elədir ki, burada heç nə qondarma deyil. Bəli. Nə varsa düz, qərəzsiz, dəqiq və fakt. Bəli. Düzgün fakt kimi. Bir də görürsünüz, mənə mesaj yazırlar. Firuzə xanım, bizə bu kömək eləyə bilərsiniz Allah rizası üçün. Mən qalıram kəsilə-kəsilə ki, axı mən sizə elədiyim bu 100 manat, 200 manat, 500 manatla sizin yaranız sağalmır. Bəs mən sizə desəm ki, Firuzə xanımın hələ yaşadığı ev onun xüsusi evi hələ deyil. İnanarsınız? Maşınım yoxdur. Maşını da satdım, uşağımın maşını var idi. Satdım, onu da qoydum, o əlimdə olan pulun üstünə verdim. O ev sahibi kimdirsə, Allah onlara can sağlığı versin. İnsan var, deyir, doğrudan Firuzənin vəziyyəti belədir. İnanmaram. Mən demək istəyirəm ki, əzizim, niyə inanmırsan? Firuzənin həyat yoldaşı yoxdur. Firuzənin sevgilisi yoxdur. Firuzənin qardaşı yoxdur. Firuzənin dayısı, əmisi və ilaxır. Firuzənin kütlə şəklində bütün dünyanın dörd yerindən sevərləri var, tamaşaçısı var. Bu adını sanaladığım, sadaladığım hər şeydən dəfələrlə çoxdur. Bilirsiniz, nə qədər mənim insanların sevgisinə ehtiyacım var. Və o insanların hər birisi mənim qardaşımdır, mənim sirdaşımdır, mənim balalarımdır. İndi qadın kimi gərək xoşbəxt olardım. O da yəqin məndən asılı olan şey deyil. Əslində, bilirsiniz, bəlkə bu deyim haradasa öz təsdiqini haradasa tapmır, amma mən bu deyimdən razıyam. Çünki deyirlər ki, sənət insanları, incisənət insanları qadınlar, ən əsas da qadınlar bədbəxt olurlar. Yəni, bu sözü mən rahatlıqla deyə bilərəm. Çünki özünü, sənətini, varlığını sənətə qurban verirlər. Və ələ xüsus da, yəni, ailə qurub boşanandan sonra, tək övladla qalandan sonra və yaxud bu cür hadisələr baş verəndə ətrafda olan istər qohumlarımız, istər tanışlarımız deyil. Belə də olmalıydı da. Bəs bilmirdin ki, televiziyanı seçəndə sabahı budur. Aldınız mı belə təpkilər? Bilirsiniz nə qədər? Mənim ana nəslim, yəni Lənkəranda mənim babam çox məşhur bir insandı. Yüksək vəzifələrdə işləyib. Ləqəbi də var idi, Qara Hacı, Qızıllı Hacı. Belə ləqəbdə çox səxavətli bir insan idi. Çox böyük nəslin nümayəndənin qızı olub mənim anam. Yetərincə kasıbçılıq da gördü Firuzə bu həyatda. Mənim anam da çox məğrur bir qadın oldu. Bizi təkcə atasız böyüdü. Çünki atamın da ikinci ailəsi oldu. Mən axı görmüşdüm onu. Bilirsiniz, özüm də səhvən həyatım elə gətirdi ki, mənim də həyatımda iki titrəlik oldu yəni. İki ev arasında qalan bir insanla ailə qurdum. O düzgün ailə deyildi. Mənə dedilər ki, sən hacının nəvəsiydin. Sən axı Qızıllı hacının nəvəsiydin. Sən axı görmüsən. Sən sonradan sənətə gedib bunları görməmsən. Axı sən bunun içində böyümüsən, görmüsən. Ata evində olmayıb, axı anamda. Olub axı. Axı sizi belə saxlayıblar. Sən nə işin var idi bu sənətdə? O cür gözəl göyçək qız. Sən o qədər istəyənlər var idi. Sənin üçün haralardan elçilər gəlirdi. Sən hamıya, yox, yox, mən bu sənəti sevirəm. Bu sənət sənə nə verdi? Şövkət xanım Ələkbəri var. Bir dəfə biz dərs zamanı dedi ki, Firuzə, sən bu sənətin adamı deyilsən, qızım. Gəl sən, qızım, diplomu al, qoy başının altına. Gidərəm. Bu da səni istəyən var. Gid ailə qur. Sən yırtıcı olmalısan. Səhnə qısqancdır. Sən qadınsan. Səhnə qadınlar üçün.
Məcnundur, səhnə kişilər üçün Leyladır. Sən dözməyəcəksən. Mən artıq neçə illərdir deyirəm Şövkət xanım. Sənin ruhuna qurban olum. Necə də düz demisiniz Şövkət xanım. A Ceyran müəllimə necə də düz deyirdiniz. Ceyran müəllimə mənim üstümdə o qədər əziyyətlər çəkib. Həmişə də deyirəm Ceyran müəllimə, ən çox mənim üstümdə siz əziyyət çəkmişsiniz. Çünki o dövrlərdən də elə mənə paxıllıq çox idi. Elə o xanımların arasında. Elə o lalə qızlar arasında. Bəli, ki niyə Firuzənin bu qədər heyranları var. İndi danışa bilərəm də yaş daha yaş deyil. Rəhmətə gedənlərə Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Qalanlardan da var. Yəni mən demirəm onlar mənə belə acıq. Yox. Ah, qısqanclıq var idi. Qara yox, ah. Axı onlar da gənc idi, onlar da gözəl idi. Onlar da hamının özünə görə səccaları, gözəl oxuma tərzləri var idi. Amma inandırım ki, məndə heç bir zaman, əlhəmdülillah, paxıllıq deyilən nə olmalıdır, paxıllıq necə olmalıdır, məndə olmadı. İstəmirəm, o his mənə yaddı. Mənim ruhum doludur sevgi ilə. Başına gələn hər şey Firuzə xanımın xəstəliyinə görə olub. İllər öncə Firuzə İbadova qorxunc bir xəstəliyə tutulub. Danışa bilmirəm və mənim sağ tərəfim tamamilə yatdı. İflic oldu və tez mənə apardılar həkimə, mənim çox düşdü, malicələr elədilər, xaricəmi qədər getdilər. Yəni, mən məcbur oldum, malicəmə çox güclü paralar getdi ki, mənim damarlarım dartıldı, sinirlərim, yəni bu lazım idi mənə, bunu mən eləməliydim, indi özünə qədərdir. Mən belə dərmanlarım var ki, çox bahalı dərmanlardır.